Ukrayna Silahlı Qüvvələri Xerson regionunun 46 yaşayış məntəqəsini azad edib. Bu barədə Xerson hərbi administrasiyasının rəhbəri Dmitri Butri məlumat verib. Bununla belə o, region tam azad edilənə dək əhalini təhlükəsiz yerlərə getməyə çağırıb. Və qeyd edib ki, azad edilən kəndlər praktiki olaraq 90% edək dağıdılıb və davamlı olaraq top atəşi altındadır. Əhalisi isə əsasən oranı tərk edib. Bu arada Rusiya Silahlı Qüvvələri Xarkovda Amerika Birləşmiş Ştatlarının Ukraynaya verdiyi HIMARS reaktiv yayılım atəşi sisteminin iki buraxılış qurğusunu məhv edib. Bu barədə Rusiya Müdafiə Nazirliyi ilə bildirilib. Qeyd olunub ki, ötən sutka ərzində Rusiya Silahlı Qüvvələri tərəfindən 53 Ukraynalı hərbçi və xarici muzlu öldürülüb.